qəhrəmanlıq yolu. Şeir Quliyev Barat Nizami oğluna həsr olunur. Düşməni susturdun, qisasa qalxdın, qovdun Qarabağdan yağı düşməni, keçdin öz canından bir şəhid kimi, qəhrəman Baratım, igid Baratım. Füzuli Qarabağ döyüşlərində düşmənin üstünə gedən Baratım. Yolundan dönməyən cəsur igidlər, dünyada ən cəsur ordu oldunuz. Üç rəngli bayrağı ant da içdiniz, vətən üçün alışıb yandı bağrınız. Cahana sığmadı şücaətiniz, getdiz haqq yoluna qəhrəman kimi. Qəhrəmanlıq yolu bir xatirədir, yazıldı kitaba bir yeni tarix. Adınız qəlblərdə daim dildədir, üç rəngli bayrağı qaldırıb göyə, vətən səmasını rəngə boyadız. Düşmən bu torpaqdan çəkilsin deyə, möhkəm iradəli birlik yaratdınız. Elimin, yurdumun qəhrəman oğlu, sizinlə fəxr edir bu el, bu oba. Füzuli Qarabağ döyüşlərində düşmən gülləsinə qurban oldunuz. Böyük ehtiramla anıldınız siz, min dastan qoşuldu adlarınıza. Böyük qəhrəmanlıq yolu keçdiniz. Doğma Qarabağın xilası üçün bu yurdun, bu elin fəxri oldunuz. Sizin şəninizə dastan qoşuldu. Vətəni sevmək azdır, uğrunda can da verdiniz. Köçüb ürəklərdə yaşa doldunuz, qəhrəman Baratım, igid Baratım.